Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Tele Fitness verilişinin yeni buraxılışı efirdədir. Hal-hazırda Papani və İnqilab küçələrinin kəsişməsində yerləşən Jaguar Fitness salondayıq. Elə dünən güzgüdə öz əksimə baxdım və bicepsimin zəif olduğunu gördüm. Dərhal zar müəllimə zəng edərək Jaguar Fitness salonuna yollandım və bugün burada veriş çəkəcəyik. Təbii ki, elə bildiyiniz kimi biceps əzələsini, yəni bazo əzələsini işləyəcəyik. Bunun xüsusiyyətlərini sevdiyəcəyik, ancaq əsas məşqimizə keçməmişdən əvvəl gəlin anonslara nəzər salaq, sonra qayıdaq Zahir müəllimlə məşqimizə. Anonsları izlədik, qayıdırıq verişimizə. Bayaq qeyd etdiyim kimi bugünkü qonağımız Zahir müəllimdə hal-hazırda Jaguar Fitness zalında məşqimizə başlayacaq. Zahir müəllim, bugün o qədər də böyük bir əzələ qrupu işləmirik, biceps qrupu, ancaq böyük olmadığı kimi vacibdir bu əzələ qrupu, bazı əzələsi, biceps. Nə deyə bilərsiniz? Yəni, çox adam gəlir zala, bugün qolun qabağı işləyəcəm deyir, ancaq onun dərinliklərini bilmir. O başlıqları, həmin başlıqları necə işləmək lazımdır bilmir. Yəqin ki, bugün bizə baş salasınız. Amma belə qısa olaraq biceps haqqında məlumat verərdiniz də. Bəli, mən də hörmətli tamaşaçılarımızı salamlayıram, həmsinin idman sevərləri salamlayıram. Fuad qeyd elədiyi kimi, bugünkü məşqimiz hamının sevimlisi, bütün idmanların, demək olar ki, dahi kulturistlərin, həmsinin Azərbaycan idmanlarının ən çox sevdiyi bir əzələ qrupudur, biceps əzələsidir. Yəni, bugünkü məşqimizdə biz sırf biceps əzələsinin quruluşu, onda əzələ liflərini, yəni orada tez yığışan əzələ var, gec yığışan əzələ var. Hansı ki, bir əzələ lifləri bizim gücümüzü artırmağa kömək eləyir. O, biz isə gec yığılan əzələ isə bizim yağın parçalanmasına səbəb olan əzələ lifləri haqqında bugün daha ətraflı danışacaq. Onda elə başlayaq məşqimizə. Nədən başlayacaq Zahir müəllim və nə üçün işləyirik ona? Hansı başlıqdır və onun işləmə metodunda, elə hörmət tamaşaçılar, həmişə dediyim kimi, hər məşqimiz eyni deyil. Bugün Zahir müəllim fərqli üslublar, fərqli metodlar başa salacaq və bu metodların nə işlədiyini, nə cür işlədiyini, effektini başa salacaq bizə. Odur ki, məşqimizə başlayaq Zahir müəllim. İlk olaraq nədən məsləhət görürsünüz? İlk olaraq idmançılara məsləhətimiz, yəni baza sayılan hərəkətlərdir. Bu da ayaq üstə ştangla yerinə yetirilən hərəkətdir. Yəni, sən də Fuad, indi sözsüz ki, birinci, yəni keçən verişlərimizə qeyd eləmişik, isim mərəkətlərin sözsüz yerinə yetirmək lazımdır ki, zərbədən uzun olur. Burada belə bir sual yarana bilər. Tutuş enliliyi nə boyda olun, nə qədər olmalıdır? Tutuş enliliyi adətən çiyindən bir balaca aralı olmalı. Çiyindən bir balaca aralı. İndi isim mərəkətlərin yerinə yetirir, çünki burada bir o qədər də o təsiri hiss eləməyiz, ona qədər isim mərəkətlərin yerinə yetir. Yəni, gördüyünüz kimi, qol tam açılır. Yəni, qol əgər burada tam açılmırsa, sən əzələvi tam yer açmır, tam açmırsan qolunu. Biraz indir. Buna idmanda, yəni idmançıların dilində, kulturistlərin dilində flashing deyirlər, pumping deyirlər, rustat, nakatika deyirlər və belə bir fərziyə var ki, güya qolu tam açmayanda, bunu pumping eləyəndə bura qan yığışır, çoxlu fermentlər əmələ gəlir, yəni fermentlər daha çox təsirini göstərir, zülal gəlir, yığışır bura və burada xüsusi, yəni ki, əzələnin böyüməyinə daha çox təsir edir. Yəni, sözsüz ki, bu çoxdanın, yəni 70-ci illərdən qalan fikirlərdir, yəni bu düzgün fikir deyil. Yəni, biz bunu tam açmayanda əzələdə, yəni obisi valutin işləyir, yəni obisi əzələlifti işləyir ki, əzələyə demək olar ki, kisarız getmir və əzələdə hipoksiya baş verir və ion vadarot, yəni Azərbaycanca ion hidrogen əmələ gəlir və burada hipoksiya baş verəndə avtomatik hipoviz vəzində bu hipoksiyanı hiss elədiyinə görə biz ağrı hiss edirik. Yəni, bu ağrı nəticəsində də hipovizin bizə verdiyi qarmon həmin bu DNK-ya təsir edir və bunun hesabına bizim biceps əzələsində yeni lifləri yetirməkdə həmin o hipovizin, yəni biz elə eləməliyik ki, bizdə bu ağrını hiss eləyək ki, hipoviz qarmonu işə düşsün və həmin hipoviz bizim DNK-mıza təsir eləsin ki, burada yeni miofibril yetişdirək.
İndi Fuad bu hərəkəti yerinə yetirir. Bu hərəkəti yerinə yetirəndə bizim yəni tez yığılan əzələnin hesabına. Tez yığılan əzələ də o deməkdir ki, yəni bu əzələnin sırf glikogenə ehtiyacı var. Yəni adətən rus dilində buna glikolik itiski əzələ deyirlər. Yəni glikogen tələb edən əzələdir. Ona görə də 1 2 3 4 5 6 7 8 2 dənə belə 9 10 qoya bilərsiniz. Deməli nə oldu? Nə baş verdi əzələmizdə? Bunu balaca aydınlıq gətirim. Sırf insan fiziyologiyası ilə. Fuad indi həqiqətən çəkisini çox gözəl seçdi. Yəni maksimum çəkisini 80%. Yəni hamıya məsləhət bunu gördük ki, yəni bu hərəkəti yerinə yetirsinlər. Fuad 5 dəqiqəmiz keçdi, bir dənə də yerinə yetir. Bəli, ona görə bu yanaşmaları yerinə yetirəndə güclər tələsmək lazım deyil. Adam var, yəni deyirsən 5 dəqiqə gedir, 2 dəqiqə dincəli gəlir, yenə eləyir. Ehtiyac yoxdur. 5-10 dəqiqə aktiv saat vaxtıdır ki, 5-10 dəqiqə sənin kreatinin bərq olmalıdır ki, bunu tam düzgünü ilə yerinə yetirsən ki, öz DNK-va təsir etsən ki, təzə miofibrillər yetişdirsin ki, gələn məşq daha da güclü olasan. Fikir verdiyimiz kimi, kreatin düşüb 70%-ə, artıq 5-10 dəqiqə aktiv istirahətdən sonra bu qalxmayacaq. Yəni qalxacaq 40-50%, oradan yuxarı qalxmayacaq. Yenə 5 dəqiqə fasilə veririk, 3 yanaşma yerinə yetiririk. Yəni ümumiyyətlə əzələnin kütləsini artırmaq üçün və gücümüzü artırmaq üçün nəzərdə tutulmuş yanaşmaların sayı 9 yanaşmadır. Yəni 3 yanaşmanı, bəli. 3 yanaşmanı düz qrifdən eləyə bilərik, düz ştanqla. 3 yanaşmanı qantellə yerinə yetirə bilərik. Yəni belə, yəni əyri qrifdən də yerinə yetirə bilərik. Skotda da eləyə bilərik. Yəni çalışmaq lazımdır kütləsini. Əzələnin böyüklüyünü də abiom deyirlər. Əzələnin hündürlüyünü artırmaq istəyən idmançı gedib izometrik hərəkət edə bilməz. Mən görürəm, düz vurğulayırsınız. Bir də birdən görürsən ki, məsələn, zəif və arıq bir yeni tələbə gəlir və o dəqiqə izometrik hərəkətlər eləyir. Onlara məsləhətiniz var. Çünki mən zallarda çox görürəm. Yəni sinə məşqidir, gələn kimi arıqdır, olduqca arıq bir uşaqdır. Gəlir, o dəqiqə kabellərdə izometrik hərəkətlərə başlayır. Yəni buna yəni qeyd etdiyimiz kimi bayaq vurğuladım. İndi yaxşı sual verdi. Yəni ona aydınlıq gətirdim. İzometrik hərəkətlər yerinə yetirəndə bizim yəni glikogenə tələbatı olan əzələmiz, yəni hansı ki 70% təşkil edib bitir, bu işləmir demək olar ki. Nəyə görə? Çünki biz tros ilə işləyən kabel hərəkətlərdə bu dairəvi hərəkətdir. Dairəvi hərəkətdə, yəni gərginlik fikir verirsiniz. Bu əzələ boşalmır. Sən bunu yerinə yetirsən, fikir ver, bu əzələ burada ion hidrogen əmələ gələndə bu axıb gedir. Amma sən bunu kabinlə yerinə yetirəndə burada hipoksiya baş verir. Bütün, yəni bura gələn kislorodun klapanlar demək olar ki, diyanır. Yəni burada ona vurğulanır ki, yəni ona işarə edir ki, burada bizim yəni obisi, yəni tez yığışan əzələ işləmir. Yəni gec yığışan əzələ, onu sözsüz kabeldə eləyəndə çox saniyə eləyirlər, 20-25 saat. Bu da ona, yenə də ona yəni təminat verir ki, həqiqətən də bıstır, saklaşar ki, mışt işləmir. Yəni gec yığılan, tez yığılan əzələ işləmir də, yəni gec, medlini saklaşar ki, mışt işləyir. Ona görə də çalışmaq lazımdır, əzələnin kütləsini böyütmək istəyən idmançı aparatlardan istifadə eləməz. Lakin nəyə görə 5-15 qram, yəni bunu artırmaq, bazı ustalar var da, bunu artırmaq olar və yaxud olmaz. Artırmaq bir məqsəd olar. Çəki artdıqca nə qədər stres çoxalır, nə qədər gərginlik çoxalır, bir o qədər də bizim kreatinə ehtiyacımız çoxalır. Sən bugün burada məsəl üçün neçə kilo qoyduq, 35-40 kilo qoyduqsa, sən bunu işlədin 15 qram kreatin qəbul edin, sabah 50 işləyib yenə 15 qram qəbul eləmək olmaz, siz olmasa 2 qram, 3 qram, 4 qram, yəni sözümün əsas sanı odur ki, yəni gərginlik, intens, sürət artdıqca kreatinə tələbatımız çoxalmalıdır. Yəni içib 2-3 həftədə ara vermək olar. 2-3 həftə arada, bir ay ilk 2-3 həftə aradır. Yəni 5 dəqiqəmiz tamam oldu, 3-cü seriyanı yerinə yetiririk. Dolubu tamam, dolubu tamam, olsun alır, bunu istəmək. Yəni yenə qədər qeyd edeyim, sırf əzələnin kütləsini artırmaq üçün. Burada heç bir əzələ formasına söhbət gedə bilməz. Əzələnin bu başlığından, bu başlığından, çölündən söhbət gedə bilməz. Sırf əzələnin kütləsini böyütmək üçün. Və gördüyünüz kimi demək olar ki, kreatini qutardı. Fuadın demək olar ki, gücü qutardı. Yəni ona görə də sonrasında yəni aktiv start vaxtı 5-10 dəqiqə dincəlmək lazımdır. Yəni artıq demək olar ki, yəni dəyişiklik eləmək üçün yəni 3 seriyə bunu yerinə yetirdi, kifayətdir. Keçək indi qantellərlə.
Kantellerle de yani yine de birleştirdiği ayakta bilenle sebep nerede? Yani bilenle işleyende biz daha çok tipinge yol vermedi. Yani aldatıcı metoda yol vermedi. Yani bunu elədik de bazen dinzeli ve tam yani bu elimizde tuttuğumuz bu kantel yani bizim ayak yerimizin bərk olmağına yani təkan verici. Yani bunu düzgün. Eyni şekilde yine 80% yüzümüzün 80% istifadə edirik. Yani 5 dakika dincəlmək lazımdır. Yine de demedim aslında sözümüz oldu ki, vaxtım yoxdur, tələsirəm, 2 dakika, 3 dakika, yox, sırf 5-10 dakika istirahat eləmək lazımdır. Və əzələdə o bərpa olmanı hiss eləmək lazımdır ki, yeni hərəkəti, yenə də deyirəm, sözsüz ki, bizim gücümüzü artırmaqsın ki, biz gözləməliyik. Yani çox əziyyət çəkməklə, tez-tez məşq eləməklə həm ürəyimizə ziyan ola bilər, həm endokrin sistemimiz məhv ola bilər. Ona görə də idman eləyəndə hər şeyi nəzərə almaq lazımdır. Bugünkü məşqi sonuncu məşq eləməyə ehtiyac yox. Yani düşünüb fiziologiyamızı, biofiziologiyamızı nəzərə alıb, yani sabahımızı düşünüb məşq eləmək lazımdır. Biceps hərəkəti, biceps əzələsinin, kütləsini gücümüzü artırmaq üçün ikinci hərəkətə müraciət edirik. Bu da qantellərlə yerinə yetirilən hərəkətdir. Gözləyə gözləyə bir əllə. Bu da səbəb nədir? Yəni nə etdi? İkisini də bir yerdə eləyə bilər. Bu sadəcə olaraq ikisini bir yerdə eləyəndə biz artıq titlinqə yol veririk. Yəni titlinqə ehtiyac yoxdur. Biz bunu tam yəni biceps əzələsi ilə bəzələrdik ki, başqa əzələ ona kömək eləməməlidir ki, hərəkəti yerinə yetirir. Yəni eynidir. Biz yenə də deyirəm 8-12 sayıdır. Nəyə görə biz 8-12 sayı? Yəni konkret idmanda sayı yoxdur. Bizə o lazımdır ki, bu anda bu ağırlığı eləyəndə bu stres yaşasın. Yəni stres də o halda yaşayır ki, gücü çatmayanda axır bunun hipofizi oyanır. Yəni hipofiz oyananda da bizə həmin o qarmon ifraz olunur və bicepsin DNK-sına öz təsirini göstərir ki, yeni miofibrillər yetişdirir. Yəni yenə də deyirəm, qeyd edirəm, idmanlara lazımdır, qolunu böyütmək istəyən idmançı bazı hərəkətlər eləsin, izometriyə qaçmayın. Yəni 8-12 say. Yəni bu daha da götürür ki, yəni insan fiziologiyasında 80%-lə yerinə yetirilən hərəkəti sən istəsən də 8-12 saydan yuxarı eləyə bilmirsən. Yəni məqsədimiz də burada 8-12 say deyil. Yəni bu müəyyən olunmuş saydır. Yəni burada məqsəd odur ki, sən stres yaşayasan və o stresin də hesabına hipofizin işləsin, qarmon ifraz eləsin, sənin DNK-da təsir eləsin ki, yeni miofibril yetişdirsin ki, əzələrin kütləsi və gücü böyüsün. Yəni başqa faktorlar da bəlkə qeyd elədim, amin turşularıdır, ion hidrogendir və kreatin lazımdır ki, əzələrimiz böyüsün. Ona gələn verilişlərdə daha qida haqqında daha müzakirə eləyərik. Qayda? 5 dəqiqəmiz tamam oldu. Fuad ikinci yanaşmanı yerinə yetirir. Bəli, burada da göründüyü kimi hiss edirsiniz ki, yəni biceps əzələsinin funksiyası tək qola bükmək deyil. Həmçinin bu baz önə əzələsini içəri bükməkdir. Bəli, qolu tam asmaq lazımdır. Qol tam asılmalıdır ki, burada ion vadarod, ion hidrogen deyirlər, o axsın geçsin. Yəni ion vadarod, yəni ion hidrogen əmələ gələndə bu əzələ liftində yəni glikogenə tələbatı olan bu əzələdə mitoxondriya olmadığına görə bu ion hidrogen burada əmələ gəlmir. Yəni əmələ gələndə bunu açırsan burdan yəni qan hesabına yəni ugliksli qaz yəni belə-belə şey fermentlərlə yəni dağılıb gedir. Yəni bizə lazımdır ki, bu ağrını hiss eləsin. Yəni ağrı hiss eləyəndən sonra artıq kifayət eləyir. Yenə aktiv saat vaxtı 5-10 dəqiqə dincəlir. Üçüncüdən son yanaşmalarda ağrı hiss eləyirsən. Yox, artıq həqiqətən kreatin, yəni demək olar ki, yavaş-yavaş aşağı düşdüyünə görə sən o ağrıları hiss edir. Yəni bizə lazım olan odur ki, sən o ağrını hiss eləyəsən ki, hipofizin oyansın. Yəni yeni miofibril yetişdirməyə DNK-ya təsir göstərir, yeni miofibril yetişdirsən. Glutaminlə bərpa, glutamin qida əlavəsi olaraq. Glutamin qida əlavəsi olaraq o da amin turşuları arasında daxildir. Arginindir, glutamindir, bir də lizindir. Bunun üçü də, yəni biz qəbul edəndə somatotropin. Yəni o bizim hipofizimizə təsir göstərir ki, hipofiz vəziniz, yəni qarmon yəni ifraz eləsin ki, əzələmiz bəldir. Yəni amin turşuları çalışmaq lazımdır ki, 20-yə yaxın amin turşuları var. Çalışmaq lazımdır ki, bunun hamısını qəbul eləyəsən. Yəni zəncirvari, bəli, bunun hamısını qəbul eləmək lazımdır ki, əzələ tam yəni gözəl yəni quruluşla, keyfiyyətlə əmələ gəlsin. Yəni 5 dəqiqə keçəndən sonra 3-cü hərəkətimizi yerinə yetirək. 3-cü və axırıncıdır. 3-cü və hə, bəli, qantellə yerinə yetirdiyimiz 3-cü və axırıncı. Bunu elədikdən sonra indi mən
əzələsinə demək olar ki, forma vermək istəyən. Ah, bir şey də qeyd edeyim. Əzələnin kütləsini və ya gücünü artırmaq istəyən idmançı. Bunu, bu hərəkət iki həftədə demək olar ki, bir dəfə eləyə bilər. İki həftədə bir dəfə eləyə bilərsən. Çünki bu əzələnin formalaşmağına minimum təzə miofibril, yəni glikogen tələb eləyən əzələnin bərpa olmağına yeni miofibrili yetişdirməyə minimum iki həftə vaxt lazımdır. Nəyə görə? Əzələni, yəni, balaca, yəni ixtiyar olaraq beynimizdə canlandırsaq, əzələ necədir? Və belə bir şey əzələdir. Yəni, əzələ ola bilər, ortası bərpa olsun. Amma əzələnin o skelet nümayişçisi, yəni o sümüyə birləşən hissəsi minimum 90 gün vaxt lazımdır. Tutuşdur, burada tutuşun bir önəmi yoxdur. Qolun üstüdür, çölüdür, içidir. Yox, artıq burada bizim təkana ehtiyacımız yoxdur. Bir balaca əlivi yaxın tut. Qaldır. Yavaş-yavaş indir. Yavaş-yavaş. Yavaş, atma, atma. Yavaş-yavaş. Yavaş. Bir az da sürətli sal. Sürətli sal. Babadır, fikirdəyirsiniz, nə baş verir? Yəni, fiziyologiya ilə, biofiziyologiya ilə buna bir də mən aydınlıq gətdim, burada nə baş verir? Fikirdəyirsiniz, əzələ bəyəxşi kimi tam açılmır. Açılmamağında da yəni, nə baş verir? Burada ion hidrogen. Yəni, bu əzələ liftində, qırmızı valokunda, metaxandrilə çox olduğuna görə bu ion vadarodu çəkir özünə. Və bunu ilə bunun DNK-sına təsir göstərir. Yəni, hipoksiya baş verdi, əzələnin demək olar ki, qan damarları, yəni bura hava gələn klapanlar bağlandı və yekəldi. Yəni damarlar yekəlir. Burada o demək deyil ki, mən bunu çox eləməklə mənim əzələm böyüyəcək. Bu müəyyən müddətdir. Yəni burada klapanlar bağlanır və müəyyən bir balaca əzələ liflərinin hava getmədiyinə görə bir balaca yekəlirlər. Yenə də dedim, bunların böyüməyi üçün bizə kreatin, amin turşusu, qarbon və ion hidrogen lazımdır. İstirahət 30 saniyədir. Bəli, bunun istirahəti 30 saniyədir. 30 saniyə, çünki 30 saniyə tez bərpa olan əzələt, qeyd elədiyimiz kimi qırmızı, krasdır, yəni qırmızı lifli əzələt tez bərpa olur. Yavaş yavaş, atma, yavaş yavaş. Fikirləyirsiniz, burada demək olar ki, bir xətt neyətdən hərəkətdir. Yəni, hipoksiya baş verir əzələdə. Əzələyə kislorod gedmədiyinə görə əzələ böyür. Əzələ böyümür, yenə deyəm, damarlar, əzələ liflər, bir balaca havasızlıqdan normal bir şeydir. Elə bir insana burada venasını belə tutanda belə damarışır. O demək deyil ki, mən bunu nə qədər çox eləsəm, bir o qədər mənim qolum daha böyük olar. Yəni, tam məntiqsiz, yəni məntiqsiz bir mövzudur. Yəni, mümkün olan bir şeydir. Yəni, 30 saniyəmizi orada tuturuq, yəni 30 saniyə keçəndən sonra üçüncü hərəkəti yerinə yetiririk. Üçüncü yanaşmadan sonra artıq yenə aktiv istirahat vaxtı lazımdır. O da bizə 5-10 dəqiqədir. 5-10 dəqiqə yerinə yetirib start edirik və yenidən bu hərəkəti 3 yanaşma yerinə yavaş edirik. Yəni qeyd elədiyimiz kimi Fuad bayaq gec ağ valokun işlədi, indi isə krasnı valokun, qırmızı valokun işləyir. Yəni bu hərəkətlərlə yenə də qeyd edəyim, həvəskar idmançılar əlavə steroidiyə ehtiyac yoxdur. Çünki bədənimiz onu bizə öz hipofiz vəzimiz təsir göstərir, testosteronu belə ifraz eləməyə təkan verir. Yəni 30 saniyə, yəni çalışmaq lazımdır ki, 30-45 saniyə istirahat eləmək lazımdır. 3 yanaşmanın yerində. Bəli, 3 yanaşma. Yəni çox xırdalamayım nəyə görə 30-45 saniyə, çünki gələn verilişlərimizdə, yəni bu veriliş bir-birinə bağlı olsun ki, gələn verilişimizdə buna aydınlıq gətirəm ki, nəyə görə 30-45 saniyə dincəlmək lazımdır. Yenə deyirəm, orada ion hidrogen biraz qarışıq mövzudur. Yəni bunu da bilmək üçün azından bütün fiziyologiyadır, biofiziyologiyadır, bunu bilmək lazımdır. Gələn verilişimizdə inşallah bunu tam ətraflı leksiya şəklində mən tərtib eləyəcəm və sizə tam aydınlıqla başa salacağam. Yenə də deyirəm, bu 30 saniyə keçdi. Bunu yox, birinci olduğuna görə 4 yanaşma eləyək. Tələsmə, yavaş, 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 bunu tələsmə. Fikir verirsiniz, yəni bəyəxki hərəkətdə nisbətən bu hərəkətdə damarlar daha çox çölə çıxır. Ona görə ki, burada hipoksiya baş verir. Hipoksiya da baş verəndə əzələdə şişmə, kislorod gəlmədiyinə görə əzələ ki. Yəni aktiv istirahət vaxtı 5-10 dəqiqədir. Yəni bu 5-10 dəqiqə ərzində, yəni necə başa salım, deyirlər yemək yemək olmaz. 5-10 dəqiqədə bir dənə çay içə bilərsən. İki atışlə bilərsən, yəni onun problemi yox. Elə bununla da verişimiz sona çatır, hörmətli tamaşaçılar. Yeni Telefitness verişinin buraxışlarında görüşənə dək. Sağ olun, salamat qalın.